Ədilxan Qarahmədov və oyunun baş hakimi Kamal Nurun startı ilə oyun başladı. Ötən turda olduğu kimi Məhəməz indi Laval mərkəzə ekimlə verir. Madros cəmə meydançasına göndərilər. Top Adil Nağıyev və qol! Namiq Ələsgərov! Adil Nağıyevin səhvindən yararlanaraq topu Səbailin qarşısından keçirir. İlk dəqiqələrdə erkən qol Neftçidən 1-0. Gəlin baxaq təkrara Manrozun ötürməsi və Nağıyev burada. Əlbəttə ki, bu Adil Nağıyevin səhvidir. Nikolas Hagin'dan elə görünür ki, hansı işarə gəlməmişdi. Hagin topa çıxmamışdı və Ələsgərovun orada olub olmadığını bilməliydi Adil Nağıyev. Offside-dir, yoxdur, belə görünür. Sankovic Namiqlə oynadı. Namiqdən bugünə, bugün Monrozun mövqeyindədir indi. Ötürməsi cərmə meydançası birbaşa top qapıya getdi və Hagin topu ələ keçirməyə bacardı. Böyük çətinliklə Əfranın qarşısını ala bildi, sonra topu uzalaşdırdı. Bu arada Əfran yerdə qalıb, Kamal Nurlu'nun qərarı nədir? Simulasiya bəli, sərbəst zərbə əlini havaya qaldırdı Kamal və Əfran İsmailova sarı vərəqə göstərir simulasiyaya görə. Artıq bu komandaların qarşılaşmasında və baş hakim Əfran İsmailı cəzalandırdı. Gəlin təkrara baxaq. Bu rakursdan nəsə söyləmək çətindir, bax buradan yaxşı görsənəcək. Kane topu yitirdi, pressing öz bəhrəsini verdi. Əfran İsmailov, Amil Yunanov cərbə meydançası. Amilin zərbəsi uzaq güncə. Az fərqlə top qapını aralı keçdi. Gəlin bir daha baxaq. Bir qədər vəlki hücumun təkrarına Əfran İsmailov sinəsi ilə çox gözəl rəhmət etdi. Topu ötürməsini çox yaxşı verdi. Hər şey düzgün etdi. Amma Nafov top ikisi meydan mərkəzində Sabir Bugrin sürət yığır. Çox təhlükələk sücum ola bilər. Bu qrindən sol cünaha dəyə götürmək Yusuf Lava. Lava zərbəsi uzaq güncə Hagen. Topu dəf edir. Daha bir imkan, hücum davam edir. Namiq Ələsgərov mərkəzə oynadı. Burada artıq. Cünahdan mərkəzə reyd edəcək nə? Yəqin bir deyir, əflandırəcək. Bu arada qapıya doğru zərbə. Və çox təhlükəli epizod. Neftçinin qapısı önündə. Məqsəd İsaev Əzdorma komandasını məyus edə bilərdi. Baxaq, təkrara. Bugrin, Monroz oynadı. Monroz. Sağ cinatlı Namiq. Namiq, ötürmə mərkəzə zərbə və qol! 2-0! 2-0, Sivin Josef Monroz. Namiq Ələsgərovun dəyə götürməsini qolla çevirir. İttiham etmək olmaz, tənqid etmək olmaz. Burada Namiq Ələsgərovun ötürməsi. Offside yoxdur, çox ağıllı ötürmə Namiqdən. Bravo Namiq, həqiqətən də. Onun forması Azərbaycan futbol sevərlərini bu mövsüm sevindirməyə bilməz. Nəhayət öz potensialını. Bu dəfə də daha bir klas hərəkəti, amma dəqiq ötürmə verə bilmədi. Buna baxın, yeni topu ələ keçir Sabir Bugrin irəliyir. Ötürməsi Emir Abdullah Abbasov. Sol cünahda Yusuf Lavalı cümə dəstək verir. Önündə İrfan Abbasov var. Lavalın zərbəsi və 3-0 Yusuf Laval! Oba qol ləqəbdə var 2-0 Laval. O da öz adını tabloya yazdırır və Neftçinin üstünlüyü artıq 3 topa bərabərdir. Qol deyirlər və Lavalı gənc yaşlarında onun dostları, ətrafı məhz Marsins'a oxşatdığından bu ləqəbi ona da verdi, Oba qol ləqəbini və bax bu qolda o Marsins'a oxşadı, həqiqətən də Oba xəmin Marsins'a oxşadı. Sabir Bugrin, Ömər Buludov. Sabir Bugrin ötürməsi cərmə meydançası, başlı zərbə və 4-0! Dördüncü topu Mert Çelik Səbailin qapısından keçirir. Sabir Bugrin bu dəfə qol ötürməsini öz adına yazdırdı və Mert Çelik adlı tabloya yazdırır. İştirakinin boşuna olmadığını etimadı doğrultdu ilk növbədə. Mamadou Emboca əvəz edirdi, o bugün Embocun yoxluğunda yer almışdı startı 7-də və müdafiədəki inanlı oyununa yanaşı həmçinin hücumda. Komandasına xeyir verməyi bacardı. Dördüncü topu bax, indi təkrarda görürük. Dördüncü topu Səbailin qapısından keçirdi.